Görünütlər 2021-ci ilə aiddir. Erməni futbolçular Azərbaycan bayrağını təqdir etməkdən çəkinmir, hətta həmin dövrdə bunu özlərinə məxsus müxtəlif sosial media səhifələrində də paylaşırdılar. Bir gün buna görə cavab verəcəklərini isə yəqin ki, heç düşünməmişdilər. Ancaq Azərbaycan dövləti xalqına və onun dövlətçiliyinə qarşı olunan istənilən cinayət əməllini unutmur. Bu əməli icra edən erməni futbolçulardan 3 nəfəri Laçın sərhəd buraxılış məntəqəsində saxlanılıblar. Həmin futbolçular barəsində Azərbaycan başprokuroru rolunda artıq ayeti başlanılıb. Ermənistan Respublikasının vətəndaşları 2001-ci il təvəllüdlü Alen Sarkisian, 2003-cü il təvəllüdlü Vahye Havsipyan və Levon Qriqaryan dindirmə zamanının törətdiklərini əməli itiraf edərək səmimin peşman olduqlarını, gələcəkdə bir daha bu kimi hərəkətlərə yol verməyəcəklərini bildirib. Qeyd olunan şəxslərin barəsində məhkəmənin qərarı ilə 10 gün müddətə inzibati həbs tətbiq olunub. İnzibati həbs cəzasının icrasından sonra qeyd olunan şəxslərin Azərbaycan Respublikasının hüquq onların kənara çıxarılması təmin olunacaq. Dövlət rəmzlərimizə qarşı hörmətsizlik edənlərin aldığı cəzaya baxdıqda Azərbaycan dövlətinin və hüquq sistemindəki humanizm prinsiplərini də təbii ki, göz ardı etmək olmaz. Politoloq Zaur Məmmədov deyir ki, bizim yerimizdə Ermənistan olsaydı, cəza tədbirləri heç də bu qədər yüngül olmazdı. Azərbaycanın imicindən ibarətdir ki, biz humanistik, biz tolerantq, amma əlbəttə ki, Kimlərsə bilərək də Azərbaycan qarşı cinayətlərini ciddi məsuliyyətə çəkilsə, heç kim məhkəmə qarşısında qaça bilməyəcək. Sadəcə olaraq elə məlumat da bildirildi ki, həmin uşaqların yaşını nəzərə alaraq və öz belə deyək də etiklərinin peşman olduqlarını nəzərə alaraq bu addım atılmış oldu. Onların peşmanlığı artıq Laçın sərhədində üzlərindəki ifadədən bəlli idi. Başlarının üzərində əzəmətlə dalğalanan üçrəngli bayrağımız artıq ədalətin bərpa olunduğunun mesajını verirdi.